sözüm Azərbaycan Dövlət Təhlükəsizlik Xidmətinin rəhbəri şərəfsiz Əli Nağıyev adıdır. Sən İlham və Mehriban Əliyevlərin köpəkliyini itdiyini edirsən. Səni kimin üstünə hürdürür, onun üstünə cumursan. Sənin DTX-da əlinin altında işləyən şərəfsiz köpəklər də var və o köpəkləri mənim üstümə hürdürüb cumdurmusan. Həm fiziki mənə qarşı hücum edirlər, həmçinin də Facebookda sosial şəbəkələrdə oğurladığınız səhifələrdə mənim və ailə üzvlərim haqqında şərəfsizcəsinə nalayiq ifadələr işlədirsiniz, yazdırırsınız, şər, böhtanla məşğulsunuz. Bunları sizə baha-başa 30 dollaracam mən. Bilirəm İlham Mehriban Əliyevların və onların oğru bandit şərikirlərinin Londondakı, Böyük Britaniyadakı müküllərini, binalarını çəkib göstərirəm oğurluqlarını, çirkli, kirli çamaşırlarını Azərbaycan xalqına göstərirəm, bildirirəm. Bundan çox narahatsınız, narahatsınız və əmr vermisiniz, tapşırıq vermişsiniz. İlham Əliyev sən köpəyə Əli Nağıyev tapşırıq verir ki, Tural Sadıxovun üstünə hücuma keç, özünün o köpek sürüsü, troll ordusuyla və Facebookda oğurladığın səhifələr vasitəsilə, baxın buradan sizə xəbərdarlığımı edirəm. Mənim metodumu fərqli istiqamətə çevirməyin, sizinlə başqa dildə, başqa səmtdə danışmağa məcbur etməyin. Ağıllı olun nələr etsəniz də sizin kirli çamaşırlarınızı Böyük Britaniyada çəkib göstərəcəm. Onsuz da həm Böyük Britaniya, həmçinin də Böyük Britaniya və Avropanın hökumətləri, böyük media qurumları, eyni zamanda beynəlxalq insan hüquqları təşkilatları İlham Əliyev və onun banda tayfasını öz qarmağına keçiriblər və buradan açıq da bildirirəm ki, bizə də şərait yaradırlar çəkməyə də, göstərməyə də və hələ o tərəfə də keçməyə də bilin ağah olun İlham Əliyev sizin sonunuz çatıbdı və bu sonun çatmasında mən də Azad Söz kanalı olaraq da payım nədirsə onu edəcəm. Ən azından 10 səsküllü araşdırma Londondan Azad Söz kanalından gözləyir. Gözləyin. Azərbaycan veteranına, qazisinə ayda 80 manat pul tapırsınız. Elçi şərəfsiz köpək İlham Əliyev onun sürüsü. Amma gəlib bir milliyyət 200 milyon manatdan çox, təkcə bir London şəhərində mülklərə sahib olursunuz. Mənə hələlik xəbərdarlıq etməyin bu qədər. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.